1995-ci ildən bu məktəb şəhidimizin adını daşıyır və onun adına bu büstün çox xahiş eləyərdik, ailəsindən bir nəfər yaxınlaşsın və bu büstün qoyulmasında Simah xanımın böyük zəhməti var idi. Xahiş edirik, yaxınlaşın və baryefin üstünü açın. Yox, açın. Bir tərəfindən çəkin. Bulgar 24 1962-ci ildə Abşeron rayonunun Coravi kəndində anadan olmuşdur. 22-si 4-cü ay 1994-cü ildə Füzuli rayonunun Seyid Əhmədli kəndində gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuşdur. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. İçəridə tədbirimizin davamı olacaq və mən ilk öncə istəyərdim ki, şəhidimizin xanımı Rəna xanım ömürgün yoldaşı haqqında qısa da olsa öz sözlərini bildirsin. Rəmziyə xanım, Semih xanım üstündə çox əziyyətimiz olub. Allah həmişə onlardan razı olsun. Onun haqqında nə deyə bilərik? Belə çətin Azərbaycan qəhrəman oğullarından biri. Allah amin, amin. Allah rəhmət eləsin. Simarə xanım özü də 1-ci Qarabağ müharibəsi iştirakçısıdır və bu baryefin burada hazırlanmasında da böyük zəhməti var və çox istərdim ki, siz də öz fikirlərinizi bildirəsiniz. Öncəliklə tədbir iştirakçılarının hamısını salamlayıram. Öz şəhidinə dəyər verib tədbirində iştirak etmək üçün gələn bütün qonaqları salamlayıram. Çox sağ olun, var olun, şəhidinizə dəyər verib gəlmişsiniz. Mən burada 1-ci Qarabağ müharibəsi iştirakçısından əlavə həm də Respublika üzrə şəhid ailələrinin Qayğı Cəmiyyətinin Abşeron rayon şöbəsinin sədriyəm. Mən dəfələrlə, məsələn, yəni onu da öncədən onu deyim ki, mən İlqar Yusifov başda olmaqla bütün Azərbaycan torpaqları uğrunda canından keçən bütün şəhidlərimizin ruhu qarşısında baş əyirəm, onlara əskər salamımızı yetirirəm. Ruhunuz şad olsun, mənim qardaşlarım. Yəni, mən özümə həmişə borc bilmişəm ki, yəni dəfələrlə onlara da, yəni onların xatirəsini əbədləşdirmək üçün dəfələrlə tədbirlər keçirmişəm. Onların tarixdə, yəni xatirəsini əbədləşdirmək üçün əlimdən gələni edirəm. Mən keçən il bugünkü gün burada olmuşdum tədbirdə, 30 illiyində. Yəni Rəmziyə xanıma, məktəbin direktoru Rəmziyə xanıma, eyni zamanda müəllim heyətinə böyük dərin təşəkkürümü bildirirəm ki, şəhidinə böyük dəyər verirlər. Hər il onun, yəni anım gününü qeyd edirlər. Sağ olsun, buna görə ona özlərim minnətdarlığımı bildirirəm Rəmziyə xanıma. Və keçən dəfə mən bura gələndə, yəni məktəbin qarşısında İlqar Yusifovu xatırladan bir şey görmədim. Yəni özümə o vaxtdan mənəvi bir borc bildim ki, bu yəni gələn il anım günündə mən ora, yəni məktəbə İlqar Yusifovun adını daşıyacaq bir barelyef hazırlatdıracaq və bunu da öz şəxsi vəsaitimlə hazırlatdırmışam. Halal xoşluğunuz olsun, yəni məktəbə bir hədiyyə eləmişəm, borcumdur. Rəna xanım, Allah sizə səbir versin, nəvələrinə, balalarına, yəni torpağı sana ömür versin. Bütün şəhidlərimizin ruhu şad olsun. Əlimdən gələn nə gəlsə, yəni gücüm çatdığım qədər həmişə şəhidlərimizin xatirəsini əbədləşdirmək üçün əlimdən gələni eləyəcəyəm. Sağ olun. Təşəkkür edirik. Hörmətli Rəmziyə xanım, ilk öncə icazə verin, mən sizə Abşeron İclas Məclisi adlı müəllimin salamlarını çatdırıyorum. Çünki onlarda da tədbirlər çoxdur, nümayəndələr də gəlməlidir, mənə zəng elədi və üzrə xanımı da verdilər ki, yəni tədbir edə bilmədi. O görə də üzrə hesab edirik. Mən ilk öncə bütün şəhidlərimizə Allahdan rəhmət edirəm. Onların hər birinin qarşısında baş əyirik. Şəhidlər doğrudan bizim hər birimizin doğmalarımıza çevrilirlər.
o ailə yoxdur ki, inanmıram ki, orada şəhidlərimizə adı gələndə ora hörmətlə yanaşmasınlar. Çünki bizim belə igid oğlanlarımızın sayəsində bizim 30 ildən çox torpaqlarımız, işğal adlanan torpaqlarımız 40 gün müddətində azad oldu və dünyaya bir qədər sübut olundu ki, Azərbaycan bəli, torpağını heç kəs ala bilməz, qüdrətli dövlətdir, onun qüdrətli rəhbəri var, qüdrətli oğlanları var, qəhrəman oğlanları var. Ona görə də biz hər bir o qəhrəman oğlanların qarşısında baş əydik. Və bildiyiniz kimi bəli, o bizim Abşeron rayonu Göravel kəndinin yeganə şəhidlərindəndir. Allah onun rəhmət eləsin, bizim şəhid qardaşımıza da, ailə üzvlərinə Allah'a səbir diləyir. Mən çox bir daha minnətdarımı bildirirəm ki, bu kəndin rəhbəri kimi əziyyəti olan var edilmişlər məsələlər çox gözəldir. Allah can sağlığı çünki həqiqətən də çox dəyərli bir iş gördük. Çünki bunu hər ada bunu ancaq Azərbaycan xanım eləyə bilər. Yəni digər yerlərdə belə bir şey yoxdur. Ona görə mən sizə hər bir daha təşəkkür edirəm. Rəmzə xanım da doğrudan da uzun müddətli məktəbin direktoru çalışır. Və bu məktəbin adını, İlqar Yusufun adına olaraq olan bu məktəb doğrudan da bütün hər yerdə adını yüksəkləri qaldırıb. Bizim Abşeron məktəbi doğrudan da Göravel məktəbi, bütün nəinki Abşeronda, regionalda, istəyir Azərbaycanda ən sahibsiz məktəblərdən biridir. Biz daha minnətdarım bildiririk ki, Rəmzə xanım, sizin də böyük əziyyətlərim var. Bizim burada şəhid bazımız ki, xanım burada iştirak edir, onun oğlu da bizim Qarabağ müharibəsində şəhid olmuşdur. Ona xanım rəhmət eləsin, sizə də səbir diləyirəm. Çox sağ olun ki, gəlib iştirak edirsiniz bizim tədbirdə də. Bilirsiniz ki, bizim Abşeron rayon icraçı mətbuatı Adil müəllim daimi şəhid ailələri yanındadır, daim onları dəstəkləyir. Çünki ona da bilmək, çünki bizim Arifat komandanımızın göstərişi ilə bütün bölgələrdə də bizim bir şəhid ailəsi diqqətdən kənara qalmalıdır. Ona görə bizim hər birimizin borcumuzdur. Tədbirlərdə, belə gözəl tədbirlərdə gəlib iştirak və yaxından iştirak eləmək və onların ailə üzrə daima maraqlanmaq. Allah hər birimizə can sağlığı versin, əziyyəti olanlara minnətdarımı bildirirəm. Bir daha Allah şəhidlərimizə rəhmət eləsin. Çox sağ olun, Hafiz müəllim, təşəkkür edirik dəyərli fikirləriniz üçün. Və bugün burada İlqarın sağ qalan döyüş dostları iştirak edir. Çox xahiş edərdim ki, o döyüş dostları da İlqar haqqında öz fikirlərini bildirərlər. İlqar çox yaxşı oğlandı, çox mərd oğlandı. Yəni döyüşdə bir yerdə olmuşuq. Uşaqlarına yana, ailəsinə yana həmişə mehriban olub. Həyatdır, qisməti idi. Burada başda şəhid ailələrimiz olmaqla məktəbin bütün müəllim şagird kollektivini salamlayıram. Belə vətənpərvər ruhlu tədbirlərin keçirilməsində heç zaman öz köməyini əsirgəməyən Azərbaycan Respublikası Şəhid Ailələrinə Qayğı Cəmiyyətinin Abşeron rayon şöbəsinin sədri sevimlimiz Simnara Süleymanovaya, Xeyriyyə Cəmiyyətinin sədri Xəyal Museyevə və məktəbin direktoru Rəmziyə müəlliməyə dərin təşəkkürümü bildirirəm. Bugün Azərbaycan Respublikasının suverenliyi və müstəqilliyi uğrunda gedən mübarizədə xalqımızın qeyrətli oğlu şəhidimiz Yusufov İlqar Əlməstanoğlunun anım gündür. İgid şəhidimiz İlqar Yusufovun şüarı daima vətən namusdur, şərəfdir, eşqdir, candır, vətən qorunacaq hədəf olur. Doğrudan da şəhid verməyən xalqın mənliyi olmaz. Şəhid qan ağmayan torpaqdan vətən olmaz. Bizim xalqımız vətənlə torpağına bağlı övladlar yetişdirən xalqdır. Bugün Azərbaycan xalqının ürəyi, vətən sevgisi ilə dolu olan İlqar köməyoğlanları əsrlər öncəsində olduğu kimi indi də vətəni qorumaq, onu uzatmaq üçün hər fədakarlıq edir, hər çətinliyə sinə gəlir. Mən buradan şəhid analarının, şəhid qadınlarının qarşısında baş əyirəm. Qürurumuz, milli kimliyimiz, şərəfimiz olan zəfərimizə görə sizlərə borcluyuq. Siz Azərbaycan qadınlarının ən müqavimlisisiniz. Sizin ürək ağrınız bütün
bütün Azərbaycan xalqının ürək ağrısıdır. Və mən buradan xalqımızın qeyrətli oğlu, şəhidimiz İlqar Yusufova bir şeir ithaf etmək istədim. İcazənizlə bu şeiri şəhidimizin həyat yoldaşı Rəna anamızın dilindən səsləndirəcəm. Əvəz ərəfəsindən birini ildə bircə dəfə sən də qayıt gəl. Bahar ol, payız ol, nə olursan ol. İldə bircə dəfə sən də qayıt gəl. Qurbanam səninlə qış gələn günə. Qar, yağış, ömrümə xoş gələn günə. Qoşul yaşın üstə yaş gələn günə. İldə bircə dəfə sən də qayıt gəl. Yenə də bir dağın ətək yerində. Səni gözləyirəm çiçək yerində. Gizlən bir çiçəyin ləçək yerində. İldə bircə dəfə sən də qayıt gəl. Dərdimi sinəmdə bitirən gün ol. Səni gözlərimdə itirən gün ol. Elə gedişini gətirən gün ol. İldə bircə dəfə sən də qayıt gəl. Gəldiyin addımı say, bayram olsun. Gəldiyin o həftə, ay, bayram olsun. Mənə də bir dəfə toy bayram olsun. İldə bircə dəfə sən də qayıt gəl. Sən çıxıb getdiyin fəsil də gəldi. Dünyaya gör neçə nəsildə gəldi. İlqarsız ömrümə bir il də gəldi. İldə bircə dəfə sən də qayıt gəl. İldə bircə dəfə sən də qayıt gəl. Çox sağ olun. Allah bütün şəhidlərimizə rəhmət etsin. Ruhlar qarşısında baş əyirik.